Hal-hazırda Hüseyn Nəzzoğlu yanımdadır. Bizim 6 nömrəli iştirakçımız, amma SMS nömrəsinə görə o hal-hazırda 3-cü yerdədir. Son siyahıya baxdıq. Az öncə də meyxana söylədi. İnanıram ki, onun vaynını hal-hazırda ekran qarşısında əyləşən meyxanaçılar da izləyib ona dəstək olacaqlar. Baxaq. Bakı, 20 yanvar, saat 16:45. Birinci qabul, ərazidə hərəkət var. Uşaqlar, birinci ərazi təmizdir. İkinci, üçüncü ərazi, məruzə eləyin. İkinci ərazi də təmizdir. Üçüncü ərazidə hərəkət yoxdur. Santaha şəxs metodan çıxdı. Təkrar eləyirəm, Santaha şəxs metodan çıxdı. Hərəkət var. Sən tam öz yerini alsın. Hərəkətə hazır olun. Üç. Bir! Sumqayıta bir nəfər, hə, manatdan heç sumqayıta nə deyirəm? Sumqayıta! Quba! Quba! Bir nəfər, Quba! Quba'ya bir nəfər! Hüseyn Əzizoğlu! Hüseyn Əzizoğlu. Buyurun, Vadim müəllim. Məncə 20 yanvarda olan o taksi sürücüləri həmişə hərəkətə hazırdılar. Biz hazır deyilik ki. Amma onlar həmişə hazırdılar. Həmişəki kimi yumorla dolu olan, çox gözəl, düşünülmüş, çox adam iştirak edib, başa düşürəm ki, onları yığmaq lazım idi, onlara başa salmaq lazım idi. Sən bunu deyirsən, tez alındı yoxsa biraz? Əslində biz orada bir problemlə qarşılaşdıq. Deməli, biz o vani çəkiyəndə... Necə sizi aparmayıblar? Ben... Taksi şoförlər gəldi, yəni bizlə sporlaşdılar. Bir yarım saat onlarla söhbət eləyəndən sonra bildilər ki, onları lağa qoymaq niyyətimiz yoxdur. Ondan sonra icazı verdilər bizi çəkməyə. Görürsünüz. Aha. Hətta... Görürsünüz. Burada yenə başqa bir problem. Vainın... Başqa tərəfi də, görünməyən tərəfi. Metropolitənin rəhbərliyi də yaxınlaşdı bizə ki, metronun qarşısında çəkiş olmaz. O yəni, amma biz gizli şəkildə zar-zor çəkdik bir tər. Həmişə... Yəni, Hüseyn həmişə pozitiv olaraq qalır. Hüseynin vaynları həmişə pozitivdirlər. Onlar yumordan dolu olur. Hər vayna mən görürəm ki, səndə daha yaxşı alınır. Sən bəzi lazım olmayan şeyləri çıxardırsan. Bax, çox yaxşıdır. Sən artıq başa düşürsən, onların sərhədi hardadır. Sərhədi keçməmək məsələsi var. Yəni ki, bir dəqiqəyə sən gözə... Biri var ki, uzanılır və heç nə gətirmir. Amma burada yaxşıdır. Hər şey öz yerində. Gözəl dabivkası var. Yəni ki, sən Qubaya getdin. Təşəkkür edirəm. Çox sağ olun. Vado Karovin. Çox gözəl. Aytən xanım, İlham bəy, buyurun. Mən digər iştirakçılara sözlərimi ünvanlayıram. Məncə Hüseynin indi hal-hazırda bu verilişdəki uğurundan biridir. Odur ki, yəni ki, çox səmimidir. Həm danışığında, davranışında söhbət eləyir. Digər Emil kimi, məsəl üçün, susmur. Emil, sən də biraz danışmağa başlasan, bəlkə sənin də bu qədər pərəstişkarın olacaqdı növbəti verilişlərimizdə. Hüseyn, artıq Hüseyn... Holdinga çevrilirsiniz də deyəsən də, fəaliyyətlərinizi genişləndirirsiniz. İnşallah, bir istehsala başlayın da nədənsə də başlayın. Balaca piçenlilər bıraxın, Aziz oğlu filan filan. Yaxşıdır. Görürəm ki, mən görürəm deyə bilərəm, bir il bundan əvvəl başlamışam Hüseyni izləməyə ciddi. Çünki biz filmdə işləmişdik. İndindən bəri də çox irəliləyiş var. Komandamız da genişlənibdir. Amma bir tövsiyəm var sizə. Təsvir üzərində biraz çalışın. Təsviri biraz mükəmməlləşdirin. Ondan sonra düşünürəm ki, sizə çatan olmayacaq. Təşəkkür edin. Əladır, yaxşıdır. Çox sağ olun, həmə. Çox sağ olun. Hüseyn. Hüseyn, qardaşım. Maşallah. Artıq operatorlar da sənə balet edirlər, hamısı əl çalırlar, pərəstiş edirlər. Hüseyn, axşamınız xeyir olsun.
Aytan. Bəli, buyurun, buyurun Aytan xanım. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Siz harda yaşayırsınız? Mən özüm Yasamallı qalla. Yasamalda yaşayırsınız. Yasamal. Sumqayıt ümumiyyətlə tez-tez gedib gəlirsiniz. Ya da 100% sizin komandadan kimsə gedib gəlir Sumqayıta? Yox, Sumqayıta dostlarım var. Yox ki, Sumqayıtın hamısı mənim dostumdur. Yəni dostlarım çoxdur. Onlar da bu problemləri mənə deyirlər, mən də bunu işıqlandırıram. Albert Einstein ya kimsə hansısa müdrik demişdi ki, mən səhər tezdən dişimi fırçalayanda ən maraqlı ideyalar gəlir başıma. Sizə bu vayının ideyaları nə zaman gəlir başınıza? Nə eləyərkən? Mən yatmazdan əvvəl yarım saat yerimə tez girəm, yerimdə fikirləşirəm, sonra durub onu yazıram, gəyib yıxılıb yatıram. Yəni uzanan yerdə gəlir. Yəni uzanırsınız, gəlir. Yəni belə dayananda ideya olmur da. Yəni mütləq siz horizontal olmalısınız. Hüseyn, uzanın. Uzanın, uzanın danışaq. Uzan, rahat ol Aysin. Son dedim. Yox, yox. Başlatlar səni bu alqışı. Çox sağ olun, tamaşaçılara da təşəkkür edirəm. Sen, mənə maraqlıdır ki, sənin bu pərəstişkarların şəkilləri çıxardıblar, əllərində saxlayıblar. Niyə görə ağ-qara? Bu rənglisini tapa bilmirlər bunlar. Yəqin pulları yoxdur da. Ha, ona görə. Çox gözəlsin, sağ ol sənin. Sağ ol, çox sağ ol. Və